Azerbaycan hapisi neydi? Niye? Aynı İslam yani. Ne artık ne kadar oturuyor. Dikkat, dikkat, dikkat. 5, 4, 3, 2, 1, patlayış. Postan yerinizde gözlüyün. Azerbaycan'ın Ermenistan işgalinden kurtarılan Fuzuli kentinde mayın temizleme çalışmaları yoğun bir şekilde devam ediyor. Burası Fuzuli-Cebrail yolu arasında bulunan 12 kilometrelik bir alan. Bu alanda mayınlar büyük ölçüde temizlenmiş durumda. 7 gün içerisinde tüm çalışmaların tamamlanması planlanıyor. Onlar artık topraklar Arazide demeli biz Cebrail Fizuli yolunun təmizlənməsini həyata keçiririk. Demeli saha 3 hissədən ibarətdir. Bu saha ümumi uzunluğu 12 kilometrdir. Burada ümumi həcmi 316 min kvadrat metrdir. Və burada 316 min kvadrat metrdən 289 min kvadrat metr artıq ərazi təmizlənib. Təmizlənib və onun nəticəsində 174 ədəd partlamamış hərbi sursat ərazidən aşkar olunub və onlar da iş gününün sonunda partlayış yolundan məhv edilib. Sahada üçüncü hissə var, Yalp Rəhmətli sahəsi. Bu 12 kilometrənin ən axırıncı hissəsidir. Burada da 4 kilometr, 500 metr məsafədə olan bir alandır. Bu alanın cəmi, deməli, kvadrat karametresi 390 bin karametredir. Bu hissenin de haradasa 80%'ını artık yekunlaştırmışıq. 7 iş gününə bu ərazi tam 12 kilometre olarak təmizlənib, təmizləçiyə, istifadəçiyə, yəni o podrəçi təşkilatlara biz təhvil verəcəyik.